Demək, Allah Teala arını da yaradıb, milçəyini yaradıb. Arı təlim götürür. Arıya vəhiy gəlir. Allah Teala buyurur ki, biz arılara vəhiy etdik. Arı demək bu vəhiy ilə doğru düzgün istiqamət götürərək gedir ən gözəl bitkilərdən, ən gözəl maddələri götürür və ən gözəl qidanı ortaya gətirir. Hansı ki, Allah Teala onun balı barədə buyurur ki, o bal insanlara şəfadır. Milçək isə heç bir təlimata uymur. Hara gəldi, necə gəldi, yaşayır, nə gəldi, yeyir. Bax, əsas maraqlı məqam burasıdır. Nə gəldi, yeyir. Gedir, harda bulaşıq, pis, çirkli, qoxulu şeylər var, onların üzərinə qonur və nəinki insanlara fayda verir, əksinə insanlara zərər verir. Milçək barədə Allah Teala bu ki, milçək onlardan bir şeyi götürərsə. Milçəyi Allah Teala nəyə misal çəkdi? İnsanlara əziyyət verirsə, insanlardan bir şeyi götürərsə, bir şeyi bulaşdırarsa. Bu gün gərək biz də özümüz nəticə çıxarda, özümüzü milçəyin misalında və yaxud da arının misalında görmək daha yaxşıdır. O kəsilər ki, o insanlar ki, təlimata uyur, göydən gələn vəhiyə uyaraq, əməl eləyərək, həyatlarında tətbiq eləyərək yaşayarlarsa, bəli, onların verdiyi fayda, nəticə arının verdiyi bir bal kimidir. O kəsilər ki, vəhiyə uymaz, şəriətlərə tabi olmazsa və nə gəldi yiyib və içərlərsə, onların da nəticəsi milçək nəticəsidir ki, insanlara və yaxud da ətrafındakılara ziyan verməkdən başqa bir şey edə bilməzlər.